Belə ki, Bakı şəhərimizin mərkəzi çox yükləndiyindən, insanlarımız tıxac problemindən əziyyət çəkirlər, şəhərimizin mərkəzində göydələnlərin sayının artmaqda davam etməsi bu problemi də günü gündən çətinləşdirir. Bunların binaların bir-birinə çox sıx tikilməsi təhlükəsizlik baxımından da heç də normalara uyğun gəlmədiyini düşünürəm. Allah göstərməsin, əgər hər hansı bir fövqəladə hal baş verərsə, yarana biləcək vəziyyəti təsəvvür etmək çətin deyil. Bütün bunları nəzərə alaraq bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Bir vaxtlar Yaşmada dəniz kənarında Gənclər Şəhərciliyinin tikilməsi ilə bağlı məsələ gündəmdə idi. Sonradan bu məsələ unuduldu. Hesab edirəm ki, indi bu layihənin yenidən aktuallaşdırılması və yeni bir şəhərin tikilməsi zəruridir. Həm də həmin şəhərə paytaxt statusu verilərək Bakıdakı müəyyən dövlət idarələri və universitetləri ora köçürmək olar. Təbii ki, bu da şəhərin yükünü azaldar və günü gündən dərinləşən tıxac və digər problemlərin həll olunmasına yol açar. Beynəlxalq praktikada da belə təcrübə mövcuddur. Məsələn, Cənubi Afrikada Johannesburgun yanında Pretori, Qazaxıstanda Astana və belə yerlər çox sadalamaq olar. Hörmətli həmkarlar, 2023-cü il Ümumi Lider Heydər Əliyev ili olduğunu nəzərə alaraq, bu yeni şəhərin tikilməsinə cari ildə başlamaq və şəhəri də Heydərabad adlandırmağı təklif edirəm. Bu həm insanlara rahatlıq gətirər, həm də